Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Lahıca Media Tur təşkil edilib. Media Tur çərçivəsində yeni turizm məhsullarının təqdimatı keçirilib. Dar küçələr, iki mərtəbəli evlər, əsrlərin ənənələrini yaşadan sənətkarlar. Bir sözlə, əsil kənd həyatı. İsmayılının Lahıc kəndi qədim olduğu qədər yeni və müasirdir. Bura gələn bir də gəlmək istəyir. Lahıc media turuna bir qədər sonra qayıdacağıq. Hələlik isə əvvəldən başlayaq. Şimal-Qərb turizm koridoru üzrə avtomagistral kənarlarında olan turizm sektoru ilə bağlı obyektlər yenidən qurulur. Şimal-Qərb turizm layihəsinin koordinatoru Nizami Qasımovun sözlərinə görə, başlanğıcını Abşeron və Binəqədi rayonundan götürən Şimal-Qərb turizm koridoru ilkin mərhələdə Qobustan Mərəzə, Şamaxı, Aqsu, İsmayıllı, Qəbələ, Göyçay və Oğuz yaşayış zonalarını əhatə edir. Burada 400 obyektə baxış keçirilib və turizm standartlarına uyğun gəlməyən 130 obyekt yol kənarından götürülüb. 270 obyekt turizm memarlığına xas olan şəkildə layihələndirilərək sahibkarların ixtiyarına verilib. Artıq 150 bu cür iaşə obyektində işlər tam yekunlaşıb. Lahıca gəlincə isə media tura ilk olaraq Tarix Diyarşünaslıq Muzeyindən başlanıldı. Muzeyin direktoru Asiman Bayramov burada qorunan eksponatlar barədə məlumat verdi. Muzey fondu 1300-dən çox müxtəlif dövrlərə aid eksponatlardan ibarətdir. Daha sonra Lahıc kəndinə səyahət başladı. Lahıc Tarix Mədəniyyət Qoruğunun direktoru Kamal Əliyev məlumat verdi ki, yaxın vaxtlarda Lahıcda yerləşən Ağolu məscidinin bərpasına başlanılacaq. Qoruğun direktoru mediatur iştirakçılarını burada aparılan digər təmir bərpa işləri ilə də tanış etdi. Hər zaman öz fərqli memarlıq üslubu ilə seçilən Lahıc turistlərin diqqətini cəlb edən kəndlərdən biridir. Bu səbəbdən də yerli əhali daha çox əl əməyi ilə hazırladıqları məhsulların satışı ilə məşğuldurlar və əsas gəlir mənbələri də məhz budur. Çox sevirəm belə yerləri gəzməyi. Demək o, Azərbaycan demək olar ki, çox yerində olmuşam. Bir şehir var, cənnət görmək istəyən Azərbaycana gəlsin. Həqiqətən elədir. Azərbaycanın bir qarışını heç bir yerə dəyişmərəm. Lahıc tarixən sənətkarlar diyarı kimi tanınıb. Media tur zamanı xalçaçılıq və misgərlik sənəti üzrə masterklasslar təşkil edildi. Son vaxtlar turist, yəni xarici turist alır yeni qabları. Bizim yaratdığımız yeni qablar var. Bir dənə nümunə gör qabım deyə o qablardan. Sonra bu kasalardan, belə bir xardobatlardan, qolbaq, braslet, burloklar olur, makkaşlar olur. Belə qablar var, kofe varkalar. Su qabları var. Bölgələrə turistlərin cəlb edilməsi prioritet təşkil etsə də, bu istiqamətdə görülən işlər pandemiya ilə bağlı mövcud risklər nəzərə alınaraq aparılır. Artıq 20 ölkədən insanlar bəzən gələ bilərlər. Biz bu çox həssaslıqla yanaşırıq bu prosesə, çünki biz bilməliyik. Məsələ gətirə bilərlər, məsəl üçün İsrail. Turizm ofisi açmışıq İsraildə. Gələcəkdə o bizim üçün çox böyük bir yəqin ki, nəticə olacaq və daha çox insanlar gələcəklər. Dövlət Turizm Agentliyi tərəfindən işğaldan azad olunan ərazilərdə də yeni turizm marşrutları hazırlanır. Mahmud Rövşənoğlu, Elçin Hacıyev, ATV Xəbər, Lahıc, İsmayıllı.